Ermənilər. Bu da bizim cəngavərlər. Bu da bizim cəngavərlər. Torpağıma Bərdəyə salam göndərirəm Qarəsu kəndinə. Kim ki bizə dəstək? Burdan Şalaxıya salam yollayıram. Bakıya. Salam olsun Şəhriyə. Kim ki bizə salam aleykum hər kəsə. Şamaxıya alamadı səndən. Azərbaycan bütün toxtalar bizim. Vazgeçənlər bunlar. Baxılar, yəkəmanə qaçırlar. İti qovan kimi qovmuşuq. İti qovan kimi. Kim ki bizə dəstək olub, Allah onun qanını sağ eləsin. Amin. Allah xalqımızı, ordumuzu qorusun. Amin. Axırı ki analarımızın gözü yaşlı qalmadı. Torpağımızı aldıq. Şükür Allahın bilgisi. Alnımızdan, alnımızı təmizlədik. Bəli. Kişi kimi təmizlədik. Alnımız açıq. Məhvəli təmizlədik. Nə nişangaha gəlir? Nə nişangaha gəlir? Prostəyə bir atmayın da. Ali başkomandanın dediyi kimi. Qaçırlar, da o şan yığını bilər.